Azərbaycan tarixində, bəlkə də elə dünyada bu qədər sevinclə qarşılanan seçki yəqin ki, olmayıb. Vətəndaşımız bu seçkiyə bir başqa istək, bir başqa şövqlə gedirdi. Soruşana vəfa borcumu verməyə gedirəm deyirdi. Bəli, bu dəfə Azərbaycan vətəndaşları üçün seçki vətəndaşlıq hüququndan başqa həm də vəfa borcunu ödəmək, prezidentinə, inandığı liderinə əyani şəkildə təşəkkür etmək şansı idi. İlk dəfə olaraq Respublikamızın hər nöqtəsini, Bakıdan Xankəndiyə qədər vətənimizin hər qarışını əhatə edən seçki məntəqələri həm də suverenliyimizin, ərazi bütövlüyümüzün rəmzi idi. Sıravi seçicini axşam saatlarından sonra açıqlanacaq nəticələr o qədər də narahat etmirdi. Nəticə artıq var idi. Nəticə elə seçki prosesinin özü idi. Həm də narahat olacaq nə var idi axı? Seçki prosesi gizli sayılsa da, heç kim qəlbindəkini, seçdiyini gizlətmirdi. Sosial şəbəkələr artıq seçdiyi namizədin adının qarşısında işarə qoyulmuş bültenlərlə bəzənmişdi. Seçki müşahidəçiləri şəffaf exit poll təşkil etmək istəsə, eləcə sosial şəbəkələrdə dolaşa, bu bültenlər əsasında öncədən nəticələri təxmin edə bilərdilər. Eləcə də paytaxt küçələrində sevinən, sevindiyini rəqsi, oxuduğu mahnısı ilə biruzə verən insanlar daha xoşbəxt günlərə inandığımızı deməyə əsas verirdi. Seçkilərdə iştirak edən ölkə başçısı özü və ailəsi ilə məhz Xankəndidə təşkil olunmuş seçki məntəqəsində səs verdi. Bu hissin nə demək olduğunu təkcə o yox, ekran başından prosesi izləyən hər bir azərbaycanlı başa düşürdü. Böyük əzimkarlıqla, düzgün siyasətlə, bitməz-tükənməz səbr və təmkinlə qazanılmış Azərbaycan torpağında Xankəndidə növbəti dəfə prezident seçmək necə böyük xoşbəxtlik idi. %92.12% səs çoxluğu ilə xalqın səsini, inamını, eytimadını qazanmış lider andiçmə mərasimində çıxış edərkən deyir. Biz öz məsələmizi həll eləmişik, biz bugün Ağdamdayıq, Füzulidayıq, Laçındayıq, Cəbrayıldayıq, Zəngilandayıq, Qubadlıdayıq, Kəlbəcərdəyik, Şuşadayıq, Xadruddayıq, Xocalıdayıq, Ağdərədəyik, Əsgərandayıq, Xankəndidəyik. Bu yeni dövr uğurla başlayır. Əminəm ki, uğurla da davam edəcək. Bəli, biz taleyimizi öz seçimimizlə təyin etmişik. Seçilmiş isə odur, İlham Əliyev.